Moskva növbəti dəfə dron hücumuna məruz qalıb. Rusiyanın hava hücumundan müdafiə qüvvələri paytaxta hücuma cəhd edən pilotsuz uçuş aparatını vurub. Bu barədə Moskva meri Sergey Sobyanin məlumat yayıb. Rusiya Müdafiə Nazirliyi məlumatı təsdiqləyib. Nazirliyi bu insidenti terror hücumu cəhdi adlandırıb. Vurğulanıb ki, Rusiya paytaxtına hücum cəhdinə görə Ukrayna məsuliyyət daşıyır. Hücumla əlaqədar Moskvada Domodedovo və Vnukovo hava limanlarının işi müvəqqəti dayandırılıb. Kursk vilayətində isə hücum dronu dəmir yol vağzalının damına çırpılıb. Hadisə yerində yanğın baş verib. Alov nəzarətə götürülüb. Hücum zamanı 5 nəfərin xəsarət aldığı bildirilir.